İzleyiciler, biz hazırda Gazi kardeşimizin evindeyiz ve buyursun Gazi kardeşimiz özünü təqdim edesin. Assalamualaikum, ben Amin Babayev Rasim Asimoğlu. Ben Mingəçevir şəhərində yaşayan 2-ci Qarabağ müharibəsinin qazisiyəm. Siz qazi olarak hansı istiqamətdə vuruşmuşsunuz? Çox hakim olarak da... Suqovşa istiqamətində görüşmüşəm, 2 dəfə yaralanmışım. Sizde onun hakkında yaralanmanız bahanesinde hansı bir şekil var mı? Çok xahiş edelim. Onu şekil veya şekiller varsa xahiş edelim. Onu göstereyim. Koy insanlarımız da görsün. Herhalde görmek olan hakkında. Yakın dur. Bu sizsiniz. O da sizin ananızdı. İndi o sizi şekilde gösterin. Diğer bir şekilde olmalı size. Səhv etmirəmsə. Bu da əlimdə. Qıraqdaki siz, Akçöynəsiz siz de. Evet, evet. Eyvallah. Güzel. Ve qazimizin anasını təqdim edirəm sizə. Buyursun, özünü təqdim edəsin. Mən Babayeva Suqra Seyfəli qızı. Mən Rasimin anasıyam. Mənim için çok çətindir. 180 manat sosial pensiya alıram. Oğlum da 80 manat maaş alır. Pensiya alır. O nədir ki? Bu dermanlara 55 manat pul vermişim, 55 manat. Ondan nesiyə götürmüşəm. Xahiş edirəm ki, Elşan Mustafayev qardaşdan, Sərdar qardaşımız çox sizin haqqınızda danışıb ki, çox hamıya köməkli eləyirsiniz. Nə olar, xahiş edirəm, bizə də köməkli eləyin Allah rızası üçün. Mən də xahiş edirəm Elşan qardaşımızdan ki, Rusiyada, Amerika, Avropa, Asiyada, Azərbaycanda yaşayan qardaş bacılarımızdan, qeyrətli bacı qardaşlarımızdan ki, hər halda bu ailəni görürsünüz, bu ailənin pərişan halda olduğunu görürsünüz və inşallah ki, inanıram ki, Ağbirçək namaz əhli olan anamıza və qazimiz, qardaşımıza, hansı ki bizim qeyrətimiz, namusumuz üçün deyə burcan olana, hər halda qoymazsınız ki, bugünkü gündə bu cürünə vəziyyətdə yaşasınlar. Evimiz, işimizdə, gündə, Sərdar qardaş, sizdən nə qədər özünüz görürsünüz, bizim evimizdə, işimizdə. O kalibordan çəkək birinci. Bax, görürsən, evimizdə, işimizdə, nə gündə, nə gündə. Bəli, bir dəqiqə, bir dəqiqə. Bax, bu hal-hazırda gördüyünüz vəziyyət budur, həqiqətən də bərbat durumdur. Yəni, görürsünüz ki, aralıq çəkim qoyun. Tam aydınızdan görürsən, bax, bir üçün evin vedifasyonu budur. Yəni, onun santər qoyun, bir xalq. Bu da heylə, yuxarıda, Baxın, bax, bir üçün də buna təmirə böyük ehtiyacı var. Görürsünüz, bax, görürsünüz, divar nə günlərdir buranın təmir olması üçün əlavə vəsait lazımdır. Və burada durba. Bələdik, kanalizasiya durubasıdır, üzr istəyirəm. Buradan su bıraxır və bunu dəyişdirməsi üçün çox xahiş edirəm ki, dəstək olun inşallah. Bu qədər gedək mətbəx deyirsə, buranı biləyən çəkim. Bax, göstərə belə. Və anam, nə buranı çəkək? Bax, Əşin qardaş, vallahi billahi, bu da qazimizə bu cürünə hörmətsizlik, valla bilmirəm, ne bilirəm. Çox ağır eləyə bilmirəm, yansam. Valla, yəni qazimizə qarşı bu qədər hörmətsizlik, yəni həqiqətən ağla sığan bir şey deyil. Baxın, görsünüz, benim üçün nə günədir. Allah həqiqətən yaxşı olanlara dəyməsin və Rusiyada, Avropada yaşayan qardaşlarımıza, bacılarımıza dəyməsin ki, sizin kimi mümkündə vəziyyəti ağır olan, sosial vəziyyəti ağır olan insanlarımıza kömək əlini uzadırlar. İnşallah ki, uzadacaqlar. Mən də həm Elşan qardaşımızdan artıcı xahiş edirəm və Rusiyada, Avropada, MDB ölkələrində, Asiya ölkələrində, Azərbaycan ölkəsində, Azərbaycanın özündə belə çox xahiş edirəm. Kimlərin hər hansı bir məbləri gücü çatırsa, bax, Suqra xalanın ailəsinə, qazinin qardaşımıza mütləq şəkildə maddi dəstək olsunlar inşallah. Allah hər bizdən razı olsun. Bax, qazi qardaşımız da buradır. Hər halda Allah sizdən razı olsun ki, bax, belə qeyrətli qardaşımıza hər hansı köməkliyi edəcəksiniz. Allah sizləri var eləsin. Allah sizlərə. Amin. Amin, ya Rabbin aləmin. Əşin qardaş, sizin mərdliyinizi hər halda kimlərsə bilməsəm, mən bilirəm. Çox qeyrətli qardaşınız. Hər halda bu ailəni yaddan çıxartmırsınız. Allah'a emanet olun.